Aşağıdakılardan hansı tənliyi y-nin kvadratı bölünsün 9 - x-in kvadratı bölünsün 4 = 1 olan hiperbolanın qrafikidir? Bizə 4 variant verilib. A və B variantları yuxarıya və aşağıya açılıb. B və D variantları isə sağa və sol açılıb. Gördüyünüz kimi sağa Sola yaxud yuxarı və aşağıya açılan hər bir qrafikin fərqli təpə nöqtələri var. Videonu dayandırıb hansı qrafikin tənliyi verilən hiperbolanı təmsil etdiyini müəyyənləşdirməyə çalışın. Cavabı bir neçə yolla tapa bilərik. Bir yol hiperbolanın mərkəzini müəyyən etməklə cavabı tapmaqdır. Tənliyimizdə sadəcə y-nin kvadratı və x-in kvadratı olduğu üçün bilirik ki, hiperbolanın mərkəzi 0 0 nöqtəsində olacaq. Əgər mərkəz başqa yerdədirsə ki, h k nöqtəsində olsaydı, tənlik y-k y-mərkəzin y, k, y, y koordinatı / 9 x- mərkəzin x koordinatı böl 4 = 1 olardı. Burada isə k və h-ın hər ikisi 0-a bərabərdir. Bunu y-0-ın kvadratı, bunu isə x-0-ın kvadratı kimi təsəvvür edə bilərsiniz. Deməli, bu hiperbolanın mərkəzi 0, 0 nöqtəsində olacaq. Görürük ki, bütün variantlarda bu belədir. İndi tapmalıyıq ki, bu hiperbola yuxarı və aşağı açılır yoxsa sola və sağa. Diqqət etməliyik ki, hiperbolanın tənliyi standart formada yazılanda y - k-nin kvadratı böl nəyin sə kvadratı - x - h-nin kvadratı böl nəyin sə kvadratı = 1 kimi yaxud x hissəsi müsbət, y hissəsi mənfi yazılanda x yoxsa y hissəsi müsbətdir. Bu bizə hiperbolanın hansı istiqamətdə açıldığını deyəcək. Burada y hissəsi müsbət olduğundan hiperbola aşağı və yuxarı açılacaq. Bunu beləcə yadınızda saxlaya bilərsiniz, amma mən sizə bu qaydanın niyə işə yaradığını başa salacağam. Diqqət etməli olduğumuz məqam budur ki, əgər y hissəsi müsbətdirsə, digər hissəni 0-a bərabər edə bilərik. Digər hissəni sıfırlatmaq üçün x-a hiperbolanın mərkəzinin x koordinatının qiymətini verməliyi. O da burada 0-dır. Əgər x mərkəzin x koordinatının qiymətinə bərabərdirsə, bu hissə 0 olur. Sonra qeri qalan tənliyi həll edə bilərik y-nin kvadratı böl 9 = 1 tənliyini həll edə bilərik. Əgər x 0-a, yəni hiperbolanın mərkəzinin x koordinatına bərabərdirsə, bu hissə 0 olur və tənliyimiz y-nin kvadratı böl 9 = 1 yaxud y-nin kvadratı = 9 yaxud y = müsbət və ya -3 olur. Bunu əsasən bilirik ki, mərkəzin x koordinatı müsbət və ya -3 Hiperbolaımızın qrafikində olacaq. Bilirik ki, qrafikimiz yuxarı və aşağı açılacaq. Mərkəzlərin +3 və -3 hiperbolanın qrafikində olmalıdır. Buraya fikir verin. +3 və -3 hiperbolanın qrafikində yoxdur. Əgər +3 və -3 qrafikdə olsaydı, bu qrafik sağa və sola açılmazdı. Buna görə də hansı hissə müsbətdirsə, qrafik o istiqamətdə açılır. Əgər x hissəsi müsbət olsa, idir. Qrafik sola və sağa açılmalı idi. Əgər əksinə, y-ı hiperbolanın mərkəzinin y koordinatına bərabər etsək, yerdə -x-in kvadratı böl 4 = 1 yaxud x-in kvadratı böl 4 = -1 yaxud x-in kvadratı = -4 qalardı. Burada hər tərəfi -1-ə Burada isə 4-ə vurdum. Bu tənliyin qiyməti yoxdur. Buna görə də bilirik ki, bu xətti kəsməyəcək. Buna görə bilirik ki, y heç vaxt mərkəzin y koordinatına bərabər ola bilməz. Buna görə y heç vaxt 0 ola bilməz. Bəbədivan yatlarında y-ın 0-a bərabər olduğu nöqtələr var. Deməli, yadımıza saxlamalıyıq ki, hansı hissə müsbətdirsə, burada y hissə müsbətdirsə, qrafikdə o istiqamətdə açılacaq. Təpə nöqtələrini taparkən 0 müsbət yaxud mənfi üçün A variantındakı qrafikdə olduğunu gördüyüm üçün A-nın düzgün variant olduğunu deyə bilərəm. Yuxarı və aşağı açılan digər variantdakı qrafika baxsaq, görərik ki, burada 0, müsbət yaxud mənfi 3 nöqtələri yoxdur. 0, müsbət yaxud mənfi 2 nöqtələri var. Buna görə dəqiq deyə bilərik ki, A variantı düzgündür.